Ya Allah, hər kəsi salamlayıram dostlar. Yeni satışa çıxmış 3 otaqlı kupçalı evdən sizləri tanış etməyə gəlmişəm. Həyətinə 2 ədəd maşın rahatçılıqla daxil olur. 3 otaq, 1 mətbəx, koridor, hamam ayağından ibarətdir. Qupquru ərazidə yerləşir dostlar. Alıcı inşallah gələndə podvalına da daxil olub. Yəni evə tam rahatçılıqla evə baxa bilər. Sənəd çıxarışdır. Yəni kupçadır, torpağın da, evin də kupçası var. İpotekaya da yarayır. Alıcıya bank təbii ki pul ayırırsa iş yerinə uyğun. Dostlar, bax koridor isti poldur. İsti pol, koridordan daxil oluruq. Sağda evin geniş qonaq otağıdır. Kvadrat genişdir. Solda da evin, elə bu da geniş mətbəxdir. Xanımlara doğma olan ərazi. Yataq otağı və evin ikinci yataq otağı. Qiyməti 75 min manatdır. Ünvanımız Məhəmmədlidir. Hamam ayaq yolu. Məhəmmədlidir. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Kimin nə sualı varsa mənlə əlaqə saxlasın.